Əliyev Elxan Rüstəmoğlu. Mənim şəhətim 2011-2012-ci illərdə tikinti işlərindən məşğul idim. Briqadalarım var idi, yaxşı imkanlarım var idi. Tikintilərdən gedirdim, işləyirdim, müəyyən hissəsini pul alırdım, müəyyən hissəsinə mənzil alırdım. Və bu bir yoldaş, Elşad adında bir yoldaş məni Münasib Məhrəmovdan tanış elədi ki, istədiyin vaxtda bu adam sənə köməkliyə eləyə bilər, bizim də xeyrimiz olsun. Və Münasib Məhrəmov həmən vaxtı dəmir yolu polisində rəis mavini işləyirdi, polkovnikdi özü də, rütbəsi də polkovnikdi. Bu adam dedi ki, səninlə bağlı nə ehtiyacın olsa, nə sıxıntıların olsa, mənə xəbər elə, mən sənə köməkliyə eləyərəm, əl-ələ verək işləyə, biz də 5-10 manat pul qazanıq. Bu minvalla bundan işlədim, bundan istədiyim vaxt pul götürdüm, əlimə keçən mülkləri Münasib Məhrəmov dediyi adamın adına, kimlərin adına deyirdi, rəsmiləşdirirdim və istədiyim vaxtı pul götürdüm. Və məndə işçilər çox olduğuna görə həftədə bir də gördüm 10 min, 20 min ustalara pul verdim. Yəni sıxılmayayım deyə mən bütün tikintilərdən götürdüyüm mənzillərin hamısını keçirdirdim Münasib Məhrəmovun dediyi adamın adına ya öz adına keçirdirdim. Bu istədiyim vaxtı bu yoldaşdan pul götürdüm. Bu minvaldan bir 6-7 ay işləyəndən sonra bunlar mənə 145 min dollar pul vermişdilər, amma mənim bunlarda 585 minlik mülküm var idi. 2 ay, 3 ay, 4 ay bu mənzillərdən satılmadı, artıq mənə də pul vermirdilər. Münasib Məhrəmov dedi ki, mən para bank var təzə bazarının yanında, adətən pulu oradan götürüb verirdi mənə. Dedi ki, mən bankdan zaloqsuz götürürəm, istədiyim vaxtı oradan pul götürə bilirəm və 6-7 faiz ora verirəm. Yəni, mənim öz xeyrim olmalıdır, 3-4 ay artıq yubanıqdır, bu bir 15-20 faiz olmalıdır və sənin verdiyin mülklər 585 minlik deyil, sənə gəl bir 3 otaqlı təmirli mənzil qaytaraq bu məsələ bağlansın. Mən o illərdə götürmədim, müəyyən çox söhbətlər oldu, narahatçılıqlar oldu, demədiyim adam qalmadı, artıq işimə baxmadılar. Kimə də dedimsə, dedilər ki, bu polis polkovnikidir, qardaşı həmən illərdə Nofel Məhrəmov, Nizam Rayının polis rəisi idi, bir qardaşı da penitensiyar xidmətlər kadrlarda mavin işləyir, Babək Məhrəmov. Dedilər ki, bu adama batmaq çətindir, bu adam Ramil Yusubovdan, Bəylər Eyibovdan yaxın münasibətlər var, bu adama batmaq mümkün deyil. Münasib əlmə dedim ki, sizdən şikayət eləyəcəm, dedi ki, istəyirsən kimə istəyirsən şikayət elə və bu məsələlər başımıza gəlməmişdən qabaq, bir müddət qabaq Münasib Məhrəmov mənə Ramil Yusubovdan, qardaşından hədələyirdi. Ona görə ki, bir-iki dəfə mən bunlardan istədiyim vaxtı, yəni pul götürdüm 50 min, 20 min və mənzil satılmayan, mənzil ələ onlara verməmişdim, etibar var idi. Onda başladı mənə hədələməyə ki, sən üçün çox yubadırsan, elə eləmə sən pansiyonun badvalına saldırım, elə eləmə ki, Ramil Naziriyə deyim səni həbs eləsinlər. Bu cür şeylər var idi, söhbətlər var idi. Dedim ki, bəs sizdən şikayət edəcəm, mən haqqımı ala bilmirəm, mənim 3 otaqlı ev, təmirli ev, mənim planlarımı pozur, mənim verəcəklərim var, mənim borçlarım var. Dedi, yox, eləyə biləcəyim bunu, harada istəyirsən şikayət elə. Demədiyim yer qalmadı, hamı da kimi də dedim, yaxın münasibətdə olduğum adamlara dedim, hamı dedi ki, buna nazirlikdən göstəriş olmasa, nazir mavinlərin göstərişi olmasa buna işə baxmaq çətindir. Bu adamın qardaşı dedi, polkovnikdir, idarə rəisidir bir qardaşı, Babək Məhrəmov, bir plusda Münasib Məhrəmov. Münasib Məhrəmov özü 93-99-cu illərdə aeroportun polis rəisi işləyib. Və hal-hazırda da şikayətim il yarımdır artıq. Yazmadığım yer qalmıyor, prezident aparatına, baş prokurorluğa, Mehriban xanıma, nə bilim, daxili işlər nazirinə yazmadığım yer qalmayıb, hamısına göndərirlər baş mütəşəkkil cinayətkarlığa qarşı mübarizə idarəsinə və oradan da deyirlər ki, mülki mübahisədir. Deyirəm, fakt burada dələduzluq əlamətləri var, nə bilim, nə deyir ki, yox, mülki mübahisədir. Münasib Məhrəmovdan özüm oktyabr ayının kiçik üçü görüşdüyüm, mənə qayıdır, deyir ki, sənə bir 10 mində 5-10 min dollar verin, bu məsələni bağla. Dedim, kişi, 5-10 min dollar nədir, sən mənə vaxtında 3 otaqlı remontlu ev verdin, mən bunu götürmədim. Deyir, mənlik deyil, səni dalladıblar, mən dalladıblar, 5-10 min verin, bu məsələni bağla. Və həmin tikinti şirkətlərinin əsl sahibi kimdir? Məsələn, əsl sahibi, belə deyək, məsələn, Təhsil Nazirliyində yanında Lüksin Plaza var idi, ofisləri idi, bax, orada işləyirdim, oranın remont işlərini görürdüm və onlar əvəzində mənə bəzi tikintilərindən, özlərinin tikintilərindən mənzil verirdi. Birisi də pul verirdi, birisi də mənzil verirdi, nə bilim, işlədiyim tikintilər çox idi. Mənzil qoyduğum tikintilər, yəni hamısının sənədləri, hamısının əlimdə və bandisinə gedirəm, deyirəm ki, bəs bunu bir araşdırın, bir çağırın, görün burada dələduzluq əlamətləri var, yox, deyir ki, adam deyir, bilirsiniz kimdir, bizə konkret nazirlikdən göstəriş verilməlidir, maddə bizə maddə deyil, prokurorluqdan deyilməlidir, prokurorluq da heç nə, prokurorluq da deyir, Rüstəm Yusubovun atam qəbulunda olub, deyir ki, fakt cinayət tərkibi var, dələduzluqdur, işiniz araşdırılacaq,
baş mütəşəkkil cinayətçiyə qarşı mübarizə idarəsinə gəlib, bunlar deyir ki, mülki xarakterdir. Nədir, nədir adamın arxası güclüdür? Bəylər Eyvova yaxın münasibətdə olan adamdır, Ramil Yusufovdan yaxın münasibətdə olan adamdır. Bu məqsədlə mənim işimə baxılmır. Həmin dediyiniz polkovnik qardaşlar indi hal-hazırda işləyirlərmi? Hal-hazırda pensiyaya çıxıbdır. Babək Məhərrəmov hal-hazırda işləyir. Ədliyyə Nazirliyinin penitensiar xidmətində işləyir. O da polkovnikdir, səhv eləmirəmsə. O işləyir. Və elə Babək Məhərrəmovdan günün birində mənə pul lazım idi. Dedi ki, bəs 6-cı günə düşürdü, bankdan pul çəkə bilmədi. Dedi, gedirəm, qardaşlarımdan götürəcəm. Sonra aydın oldu ki, getdi Nizamidən, qardaşı onda polis rəisi idi. Mənə 40 min pul lazım idi, getdi oradan gətirdi. Mən amma bütün mülklərim bunların əlində idi. İndi bugünkü günə qədər o günləri görüşmüşəm öz restoranlarında, Zümrüt restoranında. 3-4 saatdə orada söhbət eləmişik. Deyirəm ki, bəs mənim vəziyyətim pisdir, mənim borçlarım var, mənim sıxıntılarım var, mən bütün həyatımı məhv elədim, bütün mülkümü aldım ki, bəs mənə pulumun bir hissəsini sən qaytar, Allahın olsun qaytar. Dedi, 5-10 min dollar verə bilərəm. Mənim parabanka hal-hazırda verəcəyim var, oradan dəbbə pulu gəldilər, nə bilim nə gəldilər. O bankı bağlayayım, ondan sonra sənin pulunu hissə-hissə bir qismini qaytararam. Və mən razılaşmadım bundan. Dedim, get fikirləş. Dedi, gedim fikirləşim, sənə bir xəbər deyərəm. Sabahsı yığdım, 3 dəfə yığdım. Gün orta yığdım, nə bilim, dedi, yas yerindəyəm. Sonra yığdı ki, bəs xəbər eləyərəm. Axşam üstü yığdı ki, bəs Elxan, eləyə bilmirəm, mənim də vəziyyətim yaxşı deyil. Para banka pulu ödəyirəm, amma hal-hazırda Münasib Məhrəmovun vəziyyəti yaxşı oldu, yaxşıdır və bunu hakimiyyətdə işləyən, Daxili İşlər Nazirində işləyən, elə nazirin özü qarışıb, bu adamı müdafiə eləyirlər. Mənim indiyənə qədər də heç bir şikayətə baxılmır. Bir, bir obyektin adını dedi, Zümrüd restoranı. Digər obyektləri varmı onların? Evet, digər obyektləri Münasib Məhrəmovun, NZS Pivə Zavod qardaşı Babək Məhrəmovunun şərikçilidirlər. Ondan sonra 7-ci mikrorayonda bir obyektlərini tanıyıram. Yəni Münasib Məhrəmovun bunların şəhərdə obyektləri daha çoxdur. Amma bu adam elə mən verdiyim obyektlər. Mənim özüm bir obyektim var idi, əlimdən aldılar. Dedim ki, əkşi, bunusa da verin mənə, bunusa əlimdə bu qalsın. Axırıncı razılaşmadığı məsələ o idi. 170 minə aldığım obyekti batırdılar. Siz həmin obyektləri kimin adına keçirmişsiniz, bilirsiniz də? Yəni, onlar vəzifədə işlədiyinə görə təbii ki, öz adlarına keçirməyiblər, başqa adamların adına. Bəli, başqa adamların adına keçirdim. Mən bunu baş mütəşəkkil cinayətçiyə qarşı mübarizə idarəsində şikayət elədim. Orada mənim ifadəm alanda bütün MTK-ların hamısının bir-bir adını dedim, harada mənzillər vermişəm. Dedim, araşdırın və o sənədlərin arxivini gətirin ki, bak, kimlərin adına keçirib, hansı tarixdə bu evlər filan vaxtı keçirib, filan kvadrat evlər. Dedilər, yaxşı, araşdıracaq. Sonra Fəxri adında bir müstəntiq mənə qayıtdı ki, o baxırdı işimə, dedi ki, bu iş dedi, balaca iş deyil, qardaşları polkovnik, özü də arxalı adamlardır, bu işə baxılmayacaqdır. Və Münasib Məhrəmov özü də mənə oktyabr ayında görüşəndə dedi ki, sən hara şikayət edirsən elə, bizim əlimiz uzundur, işə baxılmayacaq. Mən artıq dirənmişəm, həyatda bir şeyim yox, özüm küçədə qalmışam, mülküm yox, evim yox, heç nəyim yox. Bu adamdan pulum haqqımı tələb edirəm. O günləri Daxili İşlər Nazirinin qabağında aksi elədim ki, bəs mənim işimə baxılsın, məni baş mütəşəkkil cinayətçi... Nə aksiyası eləmişdin orada? Artıq intihar eləyirdim ki, bəs ya mənim işimə baxın, ya mən intihar eləyirəm. Artıq mən onsuz da məhv olmuş adamam, küçədə qalmışam, evim yox. Ondan sonra özüm xəstədim, mam, onkoloji xəstəyəm, işimə baxılmır. Və tələb elədim, dedilər ki, bəs narahat olma, sənin işinə baxılacaq. Gəlmişəm baş mütəşəkkil cinayətçiyə qarşı mübarizə idarəsinə çağırdılar, sabahsı tezdən onda rəisin yanında oldum, Əbülfət müəllimin yanında oldum. Deyir ki, sən əgər bir də bu iddianı qaldırsan, sənə 10 il iş veriləcək. Deyirəm, nə səbəbdən? Deyir, xuliqanlıqdan və sənə deyiləcək ki, gör sən hansısa bir polisin üstünə benzin töküb onu yandırmaq istəyirsən, ölmə qəsdən sənə 10 il iş veriləcək. Deyirəm ki, mən ki, haqqımı tələb eləyirəm, siz onu nətər eləyə bilirsiniz? Dedi, fakt budur da. Mən sənə qabaqçıdan deyirəm, insanlıq borcundan çıxıram ki, əgər bu şeylə bir daha təkrarlanarsa, sənə 10 il həbs eləmək məcburiyyətindəyik. Və bu söz dedi, mənə yox, bizə nazirlikdən deyilib. İndi bundan sonra hansı addımlar atmaq istəyirsiniz? Bundan sonra mən baş prokurorluğa ərizə yazmışam, qəbula ərizə yazmışam, Kəmal Qılıcovun, dəcək birinci istəyirdim, Zakir Qalovun qəbuluna düşüm. Dedilər ki, Zakir Qalovun qəbuluna düşmək üçün 3 mərhələ var. Birinci Kəmal Qılıcov, ikinci Rüstəm Yusubov, sonra baş prokurorun qəbuluna düşə bilərsən. Kəmal Qılıcovun qəbuluna ərizəmi vermişəm. Dedilər, bir həftə ərzində qəbul olacaq. Artıq 15-20 gündə hələ qəbulu yoxdur. İndi iş günlərində gedib yenə maraqlanacağam. Əgər mənim işimə baxılmazsa, mən artıq itirəcək bir şeyim yoxdur. Mən elə prezidentin kartejin qabağına çıxıb, özümü yandırıb intihar edəcəm. Mənim başqa bir yolum yox.
Qoy bu, xalq da görsün ki, ölkədə bir-bir haqsızlıqları görsün, kim kimin tanışıdır, dayısıdır, nə biləm, nə idi, münasibəti var, haqsızlıq edir. Bu haqsızlıqlar tək mənə yox, məni kimi yüzlərdə, minlərdə insana olunub. Və hamısı da haqqını tələb eləyəndə belə şantaj ediblər ki, sən haqqını tələb eləyirsənsə, sən həbs eləyərik. Artıq mənim sıxılmaz bir vəziyyətdəyəm, artıq bir yolum qalmayıb.